Ümumiyyətlə, neft-qaz faktoru Azərbaycanın mövqeyini hər zaman möhkəmləndirir. Amma sırf olaraq dediyiniz aşpa məsələsində Azərbaycanın mövqeyini gücləndirəcəyinə əmin deyiləm. Bu məsələnin ona aidiyyatı yoxdur. Çünki Avropa Şurası Parlament Assambleyasında təmsil olunan partiyalar müxtəlif ölkələrin təmsilçiləridir. Müxtəlif maraqlara xidmət edən insanlar da ola bilərlər və onun üçün də onlara birbaşa təsiri mexanizmləri yoxdur və bu birbaşa təsir göstərməyəcək. Amma təbii ki, Avropa Birliyi üçün Azərbaycan bir strateji tərəfdaşdır. Neft-qaz faktoru Avropa üçün çox önəmlidir və Rusiyadan kənar Azərbaycan qazının Avropaya ötürülməsi Avropa üçün göydən düşmə bir fürsətdir. İkinci bir məsələ ondan ibarətdir ki, Avropa Birliyi Azərbaycandan qaz alır və bunun üçün heç bir xərclə çəkmədi. Bura 40 milyarda yaxın bir vəsait qoyulub və bu vəsaitin demək olar ki, çoxunu Azərbaycan tərəfi təşkil edib və Avropada nə yoğurdum, nə yaptım, hazırca kökə tapdım. Və təbii ki, Azərbaycan da buna görə etdi ki, Azərbaycandan qabağa düşən ölkələr olmasın, Azərbaycan öz qazını dünya bazarına çıxara bilsin. Digər bunun artıq təbii ki, bunun siyasi tərəfləridir. Həm də iqtisadi tərəfləri, amma iqtisadi tərəfləri barədə danışaraq, amma sırf olaraq Azərbaycanın tələsməkdə məsələsi o idi ki, TANAP layihəsi həyata keçirilsin. Çünki TANAP olmadan TAP-ın həyata keçirilməsi mümkün olmayacaqdır. Azərbaycan qazının ümumiyyətlə dünya bazarına çıxarılması mexanizmi olmayacaqdır. Çünki uzun müddət Avropa Birliyi Nabucco layihəsini müzakirə etdi, amma onun maliyyələşdirilməsi ilə bağlı, qərarların verilməsi ilə bağlı uzun müddət keçdi. Ümumiyyətlə Avropa Birliyində biraz süründürməçilik, biraz deyək ki, bu bürokratiya daha böyükdür, kağız işlərinin aparılması, razılaşdırma. Azərbaycan kimi ölkələrdə prezident qərar verir ki, bu olsun, hər kəs də hə deyir. Amma Avropa kimi ölkələrdə, demokratik ölkələrdə orada bir nəfərin iradəsi deyil əsas olan. Orada müxtəlif, xüsusən də Avropa Birliyi 28 ölkədən ibarətdir. Bütün bunların hamısının razılaşdırılması, Avropa Parlamentinin təsdiq olunması, Avropa Birliyinin müxtəlif komitələri, mərkəzləri tərəfindən bəyənilməsi, o prosedurlardan keçməsi böyük bir zaman aparmağa hesablanır. O cəhətdən də Azərbaycan bununla razılaşmadı və TANAP-a qərar vermişdi və bu Azərbaycan üçün deyək ki, önəmli bir layihə olaraq qalır. Mən bunu çox bəyənirəm və hesab edirəm ki, Azərbaycan əslində TANAP layihəsinə qərar verməklə, TAP layihəsinə qərar verməklə böyük bir addım atmış oldu. Sizcə bu layihədən sonra ölkəmizin vətəndaşlarının iqtisadi vəziyyətində hansı dəyişikliklər olacaq? Məsələn, gözləmək olar mı? Gəlirlər artandan sonra fantastik bir maaş artımları və ya təqaüdlərin artmasının Yox, mən buna skeptik yanaşıram. Azərbaycan xalqının ümidi var idi ki, neft dünya bazarına çıxandan sonra Azərbaycan gözəl pullar qazanacaq və bizim asfaltımız qızıldan çəkiləcək. O arzusu gözündə qalıb. Təbii ki, neft gəlirlərindən yollar salınıb, infrastrukturlar tikilib, xəstəxanalar salınıb, məktəblər tikilib. Amma birbaşa olaraq xalqı demək ki, həmin neft gəlirlərindən xalqın gəlirlərinin artmasını mən görə bilmədim. O mənada ki, xalq istəyir ki, həmin o neft gəlirləri birbaşa onun cibində görünsün, onun gündəlik həyatında görünsün. Bugün o görünür ki, o normal yolda maşın sürə bilir, nefti var, demək ki, həyat evində işığı var, artıq belə deyək ki, qaz fasilələrlə verilsə də problem yaşasaq da yenə də evində də bir təhər qazdan da istifadə edə bilir, bunu görə bilir, amma ümumilikdə Azərbaycan xalqının təbii ki, sosial güzəranının yaşlaşmasına ciddi təsir göstərməyib və bu qazdan da bu şəkildə fantastik gəlirlərin artmasını gözləmək gözləməyə dəyməz. Ən azından ona görə ki, demək, bu layihənin çəkilməsində Azərbaycana başqa ölkələr kömək etmədi. Azərbaycan bunu neft transferləri vasitəsilə və götürdüyü kreditlər vasitəsilə tikib, birinci növbədə həmin kreditlər qaytarılmalıdır, həmin borclar ödənilməlidir və mənə belə hesablayıram ki, bir neçə ildə elə bu kreditlərin ödənilməsi baş verəcək, həmin o kredit borclarının ödənilməsi və eyni zamanda Azərbaycanın bu sahədə neft fondundan qoyduğu pulların örtülməsi baş verəcək. Və ondan sonra artıq gəlirlərdən danışmaq olar. Bu gəlirlər Azərbaycanın gəlirlərini təbii ki, artıracaq və demək, bir tərəfdə neft gəlirləri, digər tərəfdə isə qaz gəlirlərinin artması neft qiymətlərinin aşağı düşməsini
demək örtəcək. Azərbaycan xalqının uduşu ondan ibarət ola bilər ki, neft gəlirlərinin aşağı düşməsi yenidən Azərbaycanda manatın inflyasiyasının qarşısını ala bilər. Yəni, neftin gəlirlərinin aşağı düşməsini qaz gəlirləri ilə örtə bilərlər. Amma təbii ki, biz ümid edək və Azərbaycan xalqının haqqıdır ki, bu qaz Azərbaycan xalqınındır, neft Azərbaycan xalqınındır. Bu neftdən, qazdan gələn gəlir Azərbaycan xalqının cibində olsun, Azərbaycan xalqının güzəranının yaxşılaşmasına xidmət etsin. Və mənim də təklif etdiyim o 10.000 manat dondan ibarət idi ki, hər bir Azərbaycan ailəsindən 10.000 manat neft fonduna ona görə verilsin ki, Azərbaycan xalqının bu haqqıdır. Azərbaycan xalqı bununla özünə biznes yarada bilər və eyni zamanda həm də ki, bu birbaşa çölə atılmır. Azərbaycan xalqı onu real iqtisadiyyata, özünün özü 10.000-ni real iqtisadiyyata qoyur və Azərbaycanın da demək o iqtisadi göstəricilərin artmasına səbəb olur. Kiçik və orta sahibkarlığının inkişafına kömək edir.